Dünə yerli kütləvi informasiya vasitələrində belə bir informasiya yayıldı ki, Naxçıvanın mədəniyyət naziri Natavan Qədimova işindən uzaqlaşdırılıb. Buna parallel olaraq Qədimovanın adı İrandakı Fars mulla rejimi ilə də qoşa çəkilib. Yazın məlumatına görə bu dəfə xanım nazirin görəvdən alındığı inkar olunur. Məlumatda bildirilir ki, Naxtəvanın Dəmir Leydisi iş başındadır. Prezidentin səlahiyyətli nümayəndəsi Fuad Nəcəfli dünən yerli hökumət rəhbərlərinin yanında nümayişkəran şəkildə işgən çıxardığı Muxtar Respublikanın Mədəniyyət naziri Natavan Qədimova bu gün eyni nümayişkərə şəkildə işə gəldi. Hər halda bu geri dönüşümündən anlamaq olar ki, Naxtəvan da hansısa işlər çevrilir. Əlavə məlumatımız olacaq, bizi izləməyə davam edin. Qeyd edək ki, gündəlik Naxtəvan Facebook səhifəsində Nazirin işdən çıxarıldığı bildirilir.